Hyundai yerdə və kosmosda insansız uçuşlarda istifadə edilə bilən və nahamar ərazilərdə ekstrapod kimi davranmağa bacaran robot avtomobil konsepsiyası Tigr'ı təqdim edir. O, ilk baxışdan futuristik dizayn olan standart 4 təkərli bir avtomobilə bənzəyir, lakin onu son dərəcə xüsusi eləyən bir quruluşa sahibdir. Tigr çoxsaylı birləşmə nöqtələri olan xüsusi təkərli ayaqlara malikdir. Bu şəkildə hər zaman standart bir vasitə kimi təkərlərindən hərəkət eləyə, eyni zamanda ekstrapod kimi kobud ərazi şəraitində gəzə bilər.